Mən Recep Qurban Mürüvvət oğlu Lerik rayonunun çoğunu kendi anadan olmuşam. Yani bu sefer de çekilişi yani sağ olsunlar yani davet eləmişdim öz problemimle bağlı. Yani əziyyət çekip gelirler Allah kömükleri olsun. Yani özüm davet eləmişdim öz məsələm, səhətimle bağlı. İkinci Qarabağ döyüşün olt olandan sonra yaralarım vardı. Yani orada yara almıştım, iki dəfə zədə almıştım onunla bağlı. Yani çekiliş gelmişti, sağ olsunlar. Yani ben çekilişte öz problemlerimi, yani öz saatimle bağlı olan problemlerimi, öz şeylerimi, yani onları çekilişte bildirdim ki, yani icra hakimiyetinden, milletvekilinden yani müraciət elədim, saatimle bağlı yani kömək istedim. Sağ olsunlar İqbal müəllim, yani bununla maraqlanıb şəxsən özü mənə zəng eləmişdi ki, saatimle bağlı yani maraqlandı, yani neyin var, harda yazıda almıştın, harda yaralanmıştın, harda kalırsan, yani bu problemlerim maraqlandı. Yani kömək edəcəyini bildirmişdi. 26 fevralda İqbal müəllimin köməkçisi, yani mənlə əlaqə saxladı ki, yani gəlib sənə baş çəkəcək, saatinlə bağlı, yani nə problemin, nə dərdin olsa, yani onlarla maraqlanacaq biz. Və sağ olsunlar geldiler, 27-si akşam gelip oturdular, söhbət elədi. Və onlar, belə deyim deyə, mənim haqqımda çox da maraqlanmadılar, az maraqlandılar. Ümumiyyətlə soruşmadılar, döyüşdə harada olmuşsan, necə yaralanmışsan, hansı hospitalda yatmışsan. Yəni bu barədə məlumat maraqlanmadılar. Maraqlandıqları o olub ki, kətdə, yəni ailədə neçə nəfərsiz, onlar demişəm, onunla maraqlanırlar, nə bilim mal heyvanla maraqlanıblar, nə qədər mal heyvan saxlayırsınız. Bəs niyə gedib kətdə qalmışsan, gəlib bu şəraitdə burada qalsan, yəni mən də onu bildirmişəm ki, yəni, bu şəraitdə qalmağım yəni məcburiyyətdəndir ki, yəni mənim ailəm, atam, ən çox da atam ağır xəstədir deyənə, məcburiyyəm gəlib burada özümə iş axtarıram ki, ən azından ki, bir iş tapıb onlara kömək olun. Atam şəkər xəstəliyi var. Ürək damar tutulması var, yəni ürəyində iki damarın tutulması var, bir də təziyi var. Atam ağır xəstə olduğu üçün, yəni onun da sosial pensiyasını kəsiblər. Mən bu barədə onlara problemimi demişəm. Və yəni onun haqqında bir maraqlanacaqlarını demişdilər. Yəni burada olan söhbətlər bunlar olub ki, yol haqqında gəlib söhbət ediblər ən çox da. Falan yerlere biz yol çekmişik, falan yerlerde yani biz iş görmüşük. Ve maraqlanırlar ki, döyüşdən əvvəl harada işlemişsin? Mən de demişim ki, bəs işıqda işlemişim, yani inşaat emincide işlemişim, mebel yığmışam. Yani mebeldən bacarığım vardı deyəni. Yani onlar bəs sual verdiler ki, niye əvvəlki işe qayıtmışsan? Mən de demişim ki, onlar mənim pulumu kəsiblər. Yani mən döyüşdə 3 ay olduğum müddətdə yani onlar vaxtında pulumu verməyiblər. Mən döyüşdən qayıdandan sonra yəni öz pulumu yəni dava dalaşla güzbalayla yəni yarı-yarını qaytarmışam da öz pulumu almışam. Mən əvvəl alırdım 600 manat, onlar mənə pulu ödəyiblər 280 manat. Yəni bununla bağlı demişəm ki, yəni mən oraya yəni işləməyə qayıtmayacağam da, yəni onlar vaxtında yəni mənə qarşı hörmətsiz eləyiblər deyənə. Yəni mən oraya yəni onlarla dava dalaş oldu. Mən onlara daha şey eləmədim, qayıtmadım öz iş yerimə. Onlar da mənə yəni maraqlandı ki, yəni işləyə bilirsən sən normal. Yəni mən də soruşmuşam nəsin, yəni işlər varsa ən azından yüngül iş olsa, yəni gedib işləyərəm də problem deyil. Deyirlər ki, bəs belə bir söhbət oldu ki, Sumqayıtda iş var. Mən də demişəm ki, Sumqayıtda yəni mənə sərf eləmirəm. Ən azı burada mən binədən durub Sumqayıta getsəm elə vaxtım yollarda keçəcək, alınmayacaq. Yəni bu işlə bağlı yəni belə bir iş deyiblər. Yəni ona narazılığımı bildirmişəm ki, yəni mənə alınmayacaq. Düzdür, əvvəl məsəl üçün mənim saatimdə problem olsa da mən məcburam yüngül işlər olanda demişəm, yəni gedirəm həftədə 10 gündən bir, yəni yüngül iş olanda mebellə bağlı gedib işləyə bilirəm. Yəni özümü dolandırmaq üçün. Döyüşdə zədə almışdım deyənə, yəni minə partlayış nəticəsində qabırğalarım əzilmişdi, qırılmışdı. Yəni ondan çox mən ən çox əziyyət çəkirəm. Yəni çox da hərəkət edə bilmirəm. Və bu onlarla bağlı yəni arayışlarımdır, yəni sənədlərimdir.
həkim kağızlarımdır. Yəni yatdığım hospitaldan, yəni aldığım araşlardır. İqbal müəllimin, yəni belə deyim, yəni kömək məqsədi ilə yəni 500 manata qədər pul vəsaiti ayırmışdı. Onu da yəni onun göndərdiyi, yəni o köməkçiləri, yəni birinci yəni evə gələndə mənə demişdilər. Yəni bu barədə məlumat vermişdilər. Sonra gedəndən sonra yəni o pul barədə yəni mənə heç nə demədilər. O pul gəlib mənə çatmadı. Mən bu barədə onlarla əlaqə saxladım ki, yəni onlara yazdım. Bəs belə bir söhbət var idi, siz demişdiniz. Amma o pul mənə çatmadı deyənə onlar da birinci yığanda bu barədə mənə məlumat vermədilər. Telefonlarına zəng elədim. Telefonları açmadılar. Səhərsi gün yenə yığdım. Bəs bu barədə məlumat verdilər ki, biz gəlib sənə dəymişik, bəs səni yoxlamışıq ki, sənin heç bir yerin ağrımır, sənin heç bir problemin yoxdur. Bunları deyib telefon söndürüblər. Sonra İqbal müəllimi yəni əlaqə saxladığı nömrəyə yığmışam. Onunla da yəni o nömrəyə də zəng çatmayıb. Onları yəni mən şəxsən yəni onlardan elə bir şey gözləmirdim ki, yəni onlar o cür gəlib maraqlanacaqlar ki, yəni deyib gülə-gülə nə bilmə lağlağa elə-eləyə. Yəni saatimlə bağlı problemlərim deyəndə onlar da yəni ona çox qulaq asmayıblar və mənə sual verdilər ki, əvvəl harda olmusan? Demişəm, əvvəl də burada kirayə qalmışam. Və deyirlər ki, əvvəl qalmışsan, indi də qaldı, nə fərqi var ki? Mən də demişəm ki, axır əvvəl yəni özümə bir şərait qurmalıyam da, yəni mən ömrümün axırına kimi kirayədə qalası deyiləm ki, yəni özümü bir işlə təmin edib, yəni özümə də bir yer alım, bir ev tikməliyəm. Ailədə biz 4 nəfəri, qardaşım da elə bir xidmət, hər bir xidmətdə olmayıb da, yəni xəstəliyi ilə bağlı, yəni nikotin dövlət işindəki heç birimiz işləmirik və bir atam pensiyası idi, onu da kəsiblər. O barədə yəni İqbal müəllimə də məlumat vermişəm ki, yəni atam xəstəliyi ilə bağlı pensiya alırdı, onu da kəsiblər. Ümumiyyətlə nə səbəbdən kəsiblər? Bunu maraqlanmısınız ki, yəni pensiya, atamın pensiyası nəyə kəsilir, nəyə görə kəsilir? Onda onu yalan deyirəm, amma deyiblər ki, göv verəcəklər, hələ ki yoxdur. Neçə ayda təxminən verilmir? 3 ayda verilmir təxminən. Yəni bu aynən, 4 ayda? Yox, bu aynən 3 ay, yanvarda kəsiblər.